Mən müraciət eləmişəm möhtərəm cənab prezidentə, çox güman ki, razılıq verir ilki olaraq və şəhər icra hakimiyyətinin balansına veriləcəkdir. Və şəhər icra hakimiyyətinin nəzdində nəqliyyat departamenti yaranacaqdır. Bunu hamı bilməlidir. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev qəbul keçirib. İdarə və müəssisə rəhbərlərinin də iştirak etdiyi qəbulda 100-dən artıq sakinin müraciətinə baxılıb. Müraciətlər torpaq sahələrinin verilməsi, şəhərin bəzi yerlərində kanalizasiya xətlərinin yenilənməsi, işə qəbul və digər məsələlərlə bağlı olub. Qaldırılan məsələlərin araşdırılması və həll istiqamətində idarə və müəssisə rəhbərlərinə tapşırıqlar verilib. 42 nəfərin müvafiq iş yerləri ilə təmin olunması qərara alınıb. Günün birinci yarısında 70 nəfər qəbullənmişik, indi isə 42 nəfər qəbul olundu, gördüyünüz kimi. Qaldırılan məsələlər, maddiyyatı qurumların rəhbərlərlə birgə yerinizə həll oldu. Bir nəfər istisna olmaqla yerdə qalan vətəndaşın hamısının tələbatı ödəndi. Siz də bunu şahid oldunuz. Səhərdə 70 nəfər qəbula gəlmişdi, onların da 42 nəfəri yeniş yerindən təmin olunması haqqında göstəriş verildi. Birinci gündən müqavilə bağlanıb. İş yerlərinə cəlb olunacaqlar. Şəhərdə kanalizasiya su layihəsinin ikinci tranşı başlayır. Böyük layihədir. Onunla nə qədər olaraq 200-dən artıq işçi tələb olunur. Biz də elan elədik. Məşğulluq mərkəzində göstəriş verdim mən ki, aidiyyəti qurumlarla əlaqə saxlasınlar, vakant yerləri cəmaata elan eləsinlər və yüksək əmək haqqıdır. Fəhlə 400 manat, mütəxəssis 600 manat əmək haqqı alır. Bunu vətəndaşlarımız bilməlidir və sözsüz ki, öz hüququndan istifadə edərək işinə təmin olunmalıdır. Qəbuldan sonra bir sıra məsələlərin müzakirəsi aparılıb. Bildirilib ki, bugünə dək şəhərdə 830 binanın dam örtüyü dəyişdirilib. Daha 20 binada isə bu iş yaxın vaxtlarda başa çatacaq. Şəhər nəqliyyatının hərəkətinin tənzimlənməsi, vətəndaşlara normal xidmətin göstərilməsi ilə bağlı aidiyyəti qurumlara müvafiq tapşırıqlar verilib. İstismara yarası olan və qaz balonları ilə işləyən ictimai nəqliyyat vasitələrinin xəttdən çıxarılması haqqında göstəriş verilib. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.